universitet məzunu və üstəlik 2 uşağın asiyan. Təbii ki, bir evin necə idarə ediləcəyini bilirəm. Ev idarəçiliyi ixtisasını bitirdikdən sonra harda işləyə bilərəm ki? Qadın peşəçidir. Bir kişi niyə ev idarəçiliyi ixtisasına qeydiyyatdan keçsin ki? Ayşə, Zeynəb və Mehmed. Onlar da sənin kimi düşünürdülər. Ta ki Anadolu universitetinin açıq öyrətim sistemi ilə tanış olana qədər. Sosial inkişafın təməli ailə ilə qurulur davamlı və məsuldar ailə quruluşu isə təhsilli şəxslərlə mümkündür. Bax, burada Anadolu Universiteti açıq öyrətim sistemi, ev idarəçiliyi subbakar proqramı, ev texnologiyasından tutmuş qidalanmağa, məsuliyyət menecmentindən ev sənayisinə, sahibkarlıq və iş qurmadan mənzil seçimi və təmizlənməsinə qədər zəngin məzmunlu dərsliyi ilə təhsil texnologiyasının yeni dizaynını yaradır. Açıq öyrətim sistemi ev idarəçiliyi subbakalavr proqramının 120 kreditlik və 4 semestrdan ibarət tədris müddətini bitirdikdən sonra siz xəstəxanalarda, bağçalarda, otellərdə və qocalar evində işləyə bilər, istehlakçının müdafiəsi və təhsili ilə bağlı araşdırmalar apara bilərsiniz. Təhsil və istehsal sosial inkişafın əsasını təşkil edir. İstehsal peşəkar mütəxəssislərlə, təhsil isə məsafəli təhsil sistemi ilə mümkündür. Elə isə səndə. Türk dili və ədəbiyyatı Bachelor proqramı ilə bizə qoşulmağa hazırsanmı? Sənin gələcəyin, sənin universitetin.